Salam Mələkçi, axşamı xeyirəmi. Siz dediniz kimi getdim uşaqları gətdiyim Lənbərəndən. Aynı onlarını aldım, sizə söz vermişdim ki, eləyəcəm o işi, elədim də. Sağ olun, Allah sizə dəyməsin, Allah o gədəbəyləməyə də dəyməsin, Allah onun canını sağ eləsin. Axşamınız xeyir, əziz və hörmətli izləyicilər. Hamınızı salamlayıram bir daha, hamınızın bayramınız mübarək olsun. Əzizlərim, bugün elə bir mənzərəyə, elə bir hadisiyə şahid oldum ki, sanki dünya uçdu başıma, sanki yediyim zəhər oldu. Əziz gündə, bu çərşənbənin günündə çox insanlar bugün evində, süfrəsində ürəyi istədiyini edir. Amma bu gördüyünüz ailə bugün iki oğlunu evində sadəcə olaraq yeməyi olmadığı üçün atasının, nənəsinin, babasının nənəsinin evinə yollayıb ki, uşaq pis olmasın, süfrəni boş görüb pis olmasın. Mən bugün Gədəbəy rayonunun Arıqdam kəndindən bizim xeyriyyə işlərə yardım edən qardaşa deyirəm ki, Uca Allah ziyarətini qəbul etsin. Həqiqətən də əzizlərim, bugün mən bir daha görüb şahidi oldum ki, ziyarət tək edib Məkkəni ziyarət etməklə, Kərbəlanı gedib ziyarət etməklə ziyarət deyil. Həm də ziyarət bir kasıbın süfrəsinin doldurması, süfrəsində olmayanı etmək elə onun özü böyük bir ziyarətdir. Nəysə, vaxtınızı almıram. Sadəcə olaraq onu demək istəyərdim ki, bugün biz gözəl bir video çəkmişik. Düzdür, video dilim gəlmir gözəl deyəm. Çünki videonun yarıdan əynəsi çox yeri kəsib götürmüşəm. Ürək ağrısı. Ürək ağrısı ilə mən o videonu çəkmişəm. İstədim sizlərlə paylaşmayam, amma məcbur oldum ki, paylaşacağım. Həm də ona görə paylaşacağım ki, bəzi imkanlı insanlar elə düşünməsinlər ki, bugün onların cibində olan, bugün onların əlində olan imkan tək onlara aiddir. O imkanda, o vardan, o dövlətdən, həm də bax, belə süfrəsini boş keçirən kasıbların da bir payı var. Bu, Allah tərəfindən göndərilmiş paydır. İmkan daxilində, əziz imkanlı insanlar, çörəyinizdən ac qalan insanlara da, körpələrə də pay edin. Bunu edənlər Allah qarşısında böyük bir savab qazanır. Allah onların çörəyini həmişə bol eləsin. Bugün biz Şuşamızın azadlığı uğrunda döyüşmüş, veteran adına layiq görmüş Emin qardaşın təsadüfən getdik həyətinə, Gədəbəy rayonunun Arıqdam kəndindən qardaşımız hesabımıza 150 manat pul yollamışdı ki, 3 ailənin evinə ərzaq alaq var bayramın günü. Və mən gedib bugün elə bir mənzərə, elə bir hala şahid oldum ki, qanım damarımda dondu. Adamın evində bir qozu, bir fındığı, bir alması yox idi. Sadəcə olaraq 15 manatlıq nisiyə ət alıb, kələm dolması pişirmişdilər. Kələmi də qardaş özü işlədiyi yerdə, yəni fəhləli yeriyir, kələm kəsib, maşına yükləyir. Məhz oradan gətirib, bugün qazan qaynadırdılar. İlahi, nə gözəl Allahsan, ya Rəsulallah. Sən hər kəsin ruzisini ağla gəlməz yerdən getirən Allah imişsan. Bir daha sənin varlığına mən şükür etdim. Bir daha sənin böyüklüyünə qibdə eylədim, ya Rəsulallah. Əzlərim, ürəyim ağrıdı, şan-şan oldu. Soruşdum övladların hanı, bacımız ağlayaraq dedi ki, övladlarımı aparıb babası ilə qoymuşam ki, süfrənin boş olmasını görməsinlər, pis olmasınlar. Və dərhal 50 manat həmən ailəyə pul verdim, xahiş etdim ki, elə indi bu dəqiqə get, övladlarını gətir və bazarlıq elə almadan,
armuddan, qozdan, fındıqdan uşaqların olsun süfrəyin başında. Ağır bir səhnədir. İnşallah ki, birazdan yayımlanacaq video rolikimizdə o anı tam təfərrüatıyla izləyə biləcəksiniz. Sadəcə olaraq Kədəbəyli qardaşım bugün həc adına layiq görüldü. Əməli ilə, bugünkü hərəkəti ilə. Yardımımız tək bundan ibarət deyil. Dəhşətli bir səhnələr, dəhşətli bir anlar var. Məhz birazdan izlədiyiniz videoda. Baxın, izləyin. Allah sizləri qorusun. Bugün mən o ailənin boş süfrəsini gördükdən sonra sanki Allah şahidim olsun ki, əlim gəlmir ki, nə isə süfrədə görüm. Sanki bir anlıq özümü o ailənin yerinə qoydum və həqiqətən də özüm özümü günahkar bildim ki, o ailənin də hardasa mənim süfrəmdə olan tayamlarda bir payı var imiş. Bir xeyriyyətçi kanalın rəhbəri olaraq özümü günahkar bildim. Allah günahlarımızı bağışlasın. Allah yaxşı insanların qəlbinə görə versin, ürəyinə görə versin. Özünüzə yaxşı baxın, video çəkilişimiz olacaq bir saatlıq. Qaçırmayın və o anları siz də izləyin. Çox ürək ağrıdıcı bir səhnədir. Gecəniz xeyirə qalsın, əzizlərim.